Honor brendi Mobil Dünya Konqresi çərçivəsində 4 yeni məhsulunu sərgilədi. Həmin məhsullar hansılardır? Gəlin birlikdə yerində tanış olaq. Birinci cihaz bu əlimdə gördüyünüz Honor Watch 5 Ultra modeldir. Əsas xüsusiyyəti titan gövdədən hazırlanmasıdır. Safir qlas qoruyucu şüşəsi var üzərində. Əsas məsələ yüngül və dözümlü olmasıdır. Yəni qola taxanda qətiyyən ağır bir cihaz daşıdığını hiss eləmirsən və bir önəmli detal, bu gördüyünüz ağıllı saatın nə az nə çox düz 15 gün enerji saxlaya bilməsidir. Yəni hər dəfə ağıllı saatı enerji ilə təchiz etməyə ehtiyac yoxdur. İnterfeysinə olan kadrlarda sizlərə təqdim edirəm, axıcılığa özünüz nəzər yetirin. İkinci cihaz bu qarşımda gördüyünüz Honor Pad V9 modeldir. Ultra incə dizayn ilə fərqlənir. 6.1 mm-lik qalınlığı var və 475 qram ağırlığa sahibdir. Ön tərəfində 2.8K keyfiyyətində 144 Hz-lik Honor iComfort displeyi quraşdırılıbdır. 10.100 mAh-lıq böyük bir batareya həcmi var və chipset tərəfində MediaTek Dimensity 8350 istifadə olunubdur. 8 GB-lıq RAM və 256 GB da daxili yaddaş həcminə sahibdir. Boz və ağ rənglərdə təqdim olunur. Bu formada klaviatura quraşdırıb mini bir kompüter kimi istifadə edə bilərsiniz. Honor'un üçüncü məhsulu bu qarşımda gördüyünüz Honor Earbuds Open modeldir. Gəlin qutusundan çıxardım və sizə göstərim. Ergonomik bir dizayna sahibdir. 149 avroya satışa çıxır. Aktiv küy azaltma texnologiyası var. Qulaq xarici bir qulaqlıq hesab olunur. Əsas özəlliyi isə süni intellekt dəstəyi ilə canlı tərcümə funksiyasına sahib olmasıdır. Və son olaraq axırıncı məhsulu Honor Magic 14 Pro modeli. 14.6 düymlük ekranı var. Bu arada bu OLED ekrandır. 700 nitsə qədər parlaqlığını qaldıra bilir. 120 Hz tezliyində çalışır. Notebook'un özü ultra incədir. Daşınılması rahatdır. Ağır bir cihaz deyil və prosesor daxilində Intel Core Ultra 9 quraşdırılıbdır. 32, 24 və 16 GB-lıq RAM seçimləri var və 1 TB-lıq da daxili yaddaş həcminə sahibdir. Həqiqətən əldə görüntüsü və rəngi məncə möhtəşəmdir. Belə dostlar, Honor süni intellekt imkanları, yeni cihazları və digər texnologiyaları sayəsində Mobil Dünya Konqresindən baxın bu qədər mükafatları yığdı, yığışdırdı və bu konqresin ən innovativ şirkətlərindən biri oldu.